İdarə etməni itirən minik maşını parka girib, hadisə Mingəçevirdə baş verib. Qəza zamanı minik maşını park ərazisində bir neçə ağacı kökündən qoparıb, işıq dirəyini aşırıb. Sürücünün idarə etməni itirməsi nəticəsində bir nəfər qadın sərnişin hadisə yerindəcə dünyasına dəyişib. Hadisənin hansı səbəbdən baş verməsi üzrə araşdırma davam edir. Rahim Məmmədov, Evgiz Abdurrahmanov, Dünya TV.